Bu ümumiyyətlə yol verilməz məsələdir. Yəni bir cinayətkarı bir başqa bir adamın görəvindən, vəzifəsindən, məsuliyyətindən asılı olmayaraq kiməsə atəş açmaq, kimisi qətlə yetirməyə cəhd etmək, kiməsə silahlı baskı yapmaq və bu adamı qəhrəman elan etmək bu çox yol verilməz haldır. Çünki bunun ilkin hərəkəti, bütün məsələləri kənara qoysaq belə ilkin hərəkət cinayət hərəkətidir. Təəssüf ki, bizim bəzi həmən təxribatı arzulayan, təxribat həvəsində olan həm daxildə, həm də xaricdə məskunlaşan adamlar bu məsələdə çox irəli getdilər və biri el qəhrəmanı dedi, biri nə bilim nə qəhrəmanı dedi, amma bu adamın ilkin adı cinayətkardır.